Kürdəmirdə şəhid Səid Bayramovun doğum günü qeyd edilib və onun adına tikilmiş bulağın açılışı olub. Bulaq şəhidin ailəsinin şəxsi vəsait hesabına rayonun Çölərəb kəndində inşa olunub. Əvvəlcə dövlət himni səsləndirilib. Torpaqlarımızın bütövlüyü uğrunda canlı fəda edən vətən oğullarının ruhu bir dəqiqəli sükutla yad edilib. Açılışda rayon rəsmiləri, şəhidin təhsil aldığı məktəbin kollektivi, döyüş yoldaşları, ailə üzvləri və ictimai nümayəndələri iştirak edib. Səid Bayramovun necə vətənpərvər və el-obaya bağlı insan olmasından geniş söhbət açılıb. Onun ad günün qeyd edirik, həm də bulaq açılıb, onun adına bulaq açılışı edirik. Gələn qonaqlara da, başqa rayonlardan, hamısının şəhid ailələrinə, gələn qonaqların hamısına öz minnətdarlığımı bildirirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah prezidentimizə can sağlığı versin, ordumuza qüvvət versin, qazilərimizə can sağlığı versin. Bugün qardaşımın cənnətdə keç mövludur, 22 yaş tamam olur. Siz de onsuz çətin olsa da, bizim için ağır olsa da, amma ki, yəni, fəxr eləyəsidir. Yəni, mən qardaşıma fəxr eləyirəm. Mən qardaşım çox gözəl, yəni uşaqlıqdan mehriban olmuşuq. Ərkənliyimiz de olsa da, yəni çox bir-birimizə arxadayıq olmuşuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah təşfa diləyirik. Qeyd edək ki, Səid Bayramov Kürdəmirin Çölərəb kəndində doğulub, burada boyu başa çatıb. Hələ şagirdlik illərindən qəlbində böyük vətən sevgisi daşıyan Səid, illərlə Qarabağ eşqi ilə torpaqlarımızın işğaldan azad edilməsi ümidi ilə yaşad olub. 9-cu sinfi bitirib, Naxçıvanskidə təhsilini davam etdirmək istəsə də, tali ilə gətirib ki, arzusuna çata bilməyib. Bu minvalla, məktəbi bitirdikdən sonra 2018-ci ildə müddətli həqiqi hərbi xidmətə yollanıb. Düşmənlə üzbəüz təmas xəttində xidmət edən Səid bir neçə dəfə fərqləməyə görə təltiflərə layiq görülüb. Müddətini uğurla başa vurduqdan sonra yenidən öz doğma yurduna Kürdəmirə dönüb. Bir müddət bir sıra işlərdə çalışıb. Sentyabrın 21-i səfərbərliyi elan olunanda Səidin və qardaşının hər ikisinin adına çağırış gəldiyindən onlar da ön cəbhəyə yollanıb. İki qardaşın ikisi də ayrı-ayrı bölgələrdə döyüşə qatılıb və hər iki Bayramov qardaşları böyük şücaətlər göstərib. Mütəmadi olaraq hər iki qardaş ailəsi ilə əlaqə saxlayıb, hər şeyin yaxşı olduğunu deyirmiş. Səid Murovdağ istiqamətində gedən ağır döyüşlərdə iştirak edib. Daha sonra Füzuli, Cəbrail, Qubadlı, Zəngilan istiqamətlərində, son olaraq isə Şuşanın işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib. Noyabrın 5-i Şuşanın azad edilməsi uğrunda gedən qızğın döyüşlərdə Səid ağır yaralanıb və şəhid olub. Şəhidimizin nəşi doğulduğu Kürdəmir rayonunun Çölərəb kəndində torpağa tapşırılıb. Qeyd edək ki, ölümündən sonra qəhrəmanımız 5 medalla, vətən uğrunda cəsur döyüşçü, Xocavəndin azad edilməsinə görə, Füzulinin azad edilməsinə görə, Şuşanın azad edilməsinə görə medalları ilə təltif edilib. Belə şücaətli qəhrəmanlarımız daim xalqımızın qəlbində əbədi olaraq yaşayacaqdır.